Mən Zeyrbeydən misal çəkirəm. Bizim də Zeyrbeydimiz və yaxud Mirzə Cəlilimiz var idi. Neynədilər? Əslində Zeyrbey bəy gedib yaxşı bəstələr eləyə bilərdi və pul da qazana bilərdi. Amma Zeyrbey bəy dəslik də yazdı. Zeyrbey bəy təşkilatçılıq elədi. Zeyrbey bəy e, musiqi nəzəriyyəsi ilə məşğul oldu. Zeyrbey bəy qəzetçiliklə məşğul oldu. Cümhuriyyət dövründə Azərbaycan qəzetinə birbaşa özü rəhbərlik eləyirdi. Qardaşı Ceyhun bəy onda Fransadadı və o işə də baxırdı. Tənqid eləyirdi, siyasi fikirlər söylüyürdü. Yəni adam bütün varlığı ilə cəmiyyətə bax o dediyiniz məsələl var ya o ideyaları, kreativliyi verirdi. Baxın, bu gün Azərbaycan ədəbiyyatı, ictimai fikri, fikir söyləyən insanlarımızı, dəyərli insanların çoxsunu qorxutub, psixikdirib, qulaq asmayıb atmışıq sükunətə. Onlar otaqlarından çıxmırlar. Sosial şəbəkədə parlayanlar və yoxda əsərləri çap olanlar əksəriyyəti hansı mesajı ötürür? ya ağlaşma ya dedektiv. B siz bu faciədir. Bu ölkənin ən çox oxunan yazıçısı dedektiv yazıçısıdır. Bu faciədir. Bu belə olmamalıydı. Biz düstur axtarırıq. İstər Dreyer-dən, istər Jack London-dan və s. nə qədər istəsəz nümunə göstərə bilərik. Və yax da səfərlər özü Öz bilməkdə insan üçün dəyişməsi üçün və sair. Düzdür? Səfərləri mən belə düşünürəm ki, yeniyetmə çağında oxumaq lazımdır. Am bizim bəzi yazıçılarımız 40 yaşında 4 dənə romanı çıxıb indi oxuyur Səfərləri. Görünür onun yazdığı roman hansı vəziyyətdədir. Budu bax biz burada bax burada axıyırıq. Bizim ziyalımız, fikirlə adamımız, bədii əsər yazanımız, ictimai fikir söyləyəcək universitetdə professor mühazirə oxuyan professor gəlib üzündən nə isə həcətləməli yox fikir deməlidir. İdeya deməlidir ki, onun tələbəsi Nobel ala bilsin. Bəli, Ərcün müəllim. Nobelə və yaxud da hansı bir elmə uğura aparan yol o fikirdəndir və fikirdən hər hansı bir şəxsiyyətin doğulması üçün bir zəmin ola bilər. Amma biz nə öyrədirik? Mütləliş. Baxın, orta məktəbdə mütləliş. Sakit dur, danışma. Əlini belə qoy. Mən səbəbi orda axtarıram. Biz bəlkə azadlıq versək hisslərimizə, duyğularımıza, düşüncələrimizə amma azadlığı da vermək üçün bu azadlığın arxasında bir intellekt durmalıdır. Hansa ilə, hansı ədəbiyyatla, hansı oxuverdişi ilə, hansı kitaba, elmə olan münasibətlə. Mən əsas e, söyləyəcəyim, bax bu fikir var ki, cəmiyyət olaraq biz e, özümüzü, gücümüzü, hər bir fərdimizin, vətəndaşımızın artıq dünyaya doğru gedir ki, insana qoyulur sərmayə. Insana fikrinə, addımına gələciyə baxışına sərmayə qoyulur. Və biz öz insanımızın müstəqil, azad və düşüncəli görmək istəyiriksə, ümumiyyətlə təhsil sistemində, rəftar sistemində, nisbətlər sisteminə yenidən baxmalıyıq. Heç bir cəmiyyət qorxaqlıqla və gözü qıpıqlıqla qabağa getməyib, inkişaf edə bilməyib, tərəqqiyə getməyibdi. Tərəqqinin yolu məs gözümüzü açmaqdır. Gözümüzü açaq.